Bismillahirrahmanirrahim. Demək, qardaşlar sual göndəriblər ki, bəziləri deyirlər, heyvanı kəsdikdə sadəcə Bismillah demək kifayətdir. Onun kim tərəfindən kəsildiyi əhəmiyyətli deyil. Yəni, hətta müşrik, kafir belə Bismillah deyib kəssə, o heyvan, o qurbanlıq qəbuldur. Kim bunu deyibsə, yəni, çox böyük səhv yol verib. Niyə? Biz dəfələrlə demişik ki, kəsən adamın müsəlman olmasının şərt olmasına dair Əl-Maidə surəsinin 5-ci ayəsidir. Gedib oxuya bilərsiniz. Lakin ayədən əlavə məntiqlə istəyirəm sizə bir dəlil, yəni ağılla fikirləşəsiniz. Demək, Bismillah demək ibadətdir. İbadətin qəbul olunması üçün də o ibadəti yerinə yetirən insanın müsəlman olması vacibdir. Əgər adam müşrik kafirdirsə, ondan heç bir ibadət qəbul olunursa, o cümlədən də Bismillah deməsi, necə ola bilər ki, heyvanı kəsəndə Bismillah deyib kəsirsə, o Bismillah qəbul olur və heyvan halal sayılır. Özünüz bir düşünün. Hamısını Allaha dua edib deyirəm, Allahım, bizə haqqı haqq olaraq göstər və bizi haqq yola yönəld, həmçinin batili bizə batil olaraq göstər və bizi ondan uzaq elə.